Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. 2016-cı il hibrid Sonata təqdim edirəm sizə. Polnu full, ən fullu, adaptiv kruz kontroluna kimi ətraflı göstərirəm. Dam şüşə, hibrid, iki motor hibrid. Baxın, kor zona, nə bilim, yol tutumu, adaptiv kruz kontrol, hər bir şey var avtomobilin. Hər bir şey var, hər bir şey. Drive moduna kimi sport, eco, comfort, sidenlər, dəri salon. Özdə memory paketinə kimi hər bir şey var. İki motor hibrid. Baxın. Deməli, kosmetika əla, avtomobil ölkəyə vandalizmlə daxil olub. Yəni paduşka atmaq zat söhbəti yoxdur. Baxın, hibrid limited. Avtomobilimizin son qiyməti özdə 94 min mildədir. Yəni cəmi 155 min kilometr probeqi var avtomobilin. Bu da hibrid üçün heç nədir. Avtomobilimizin son qiyməti 23.500 manat, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən əlaqə saxlayıb gəlib avtomobilə Əcəmi 14 və 19 sayılı məktəblərin yaxınlığında baxa bilərsiniz.